vaxtınız xeyir əziz izləyicilər, kanalımıza abunə olub like etməyi unutmayın. Salam dəyərli dostlar, hər birinizi salamlayıram. Başda da Azərbaycanın yenilməz Ali Baş Komandanı, cənab prezident olmaqla, şəhid ailələri olmaqla hər birinizi salamlayıram. Hər birinizdən xahiş edirəm bu videoya sonacan baxaq və mənə az da hörməti olan insanlar varsa bu videoya dəstək olsun. Demək, buradan müraciətim Azərbaycanın yenilməz Ali Baş Komandanı, cənab prezidentimiz və Azərbaycanın birinci xanımı Mehriban Əliyevadır. Sizdən artıq dərəcədə xahiş edirəm. Mən Xocalı rayon Meşəli kənd sakini, 44 günlük vətən müharibəsinin iştirakçısı və 3-cü qrup 50 Rəcəb İmran Kamranoğlu. Atam da, anam da 2-ci qrup 50'dir. 3 qardaş üçümüz də dövlətin dar günündə xidmət etmişik. Və buradan cənab prezidentədir mənim müraciətim. Cənab prezident, demək mən ən azı 10 dəfə buranın Qaşınkomun sədri Rövşən Rızayevin qəbulunda olmuşam. Məni hər dəfə bir yastıq qoyub başaltıma yola salıbdır və axırıncı mənim görüşümdə mən cənab sədrdən Xankəndindən ev istədim və mənə dedi ki, Xankəndindən yox, Xocalının hansı kəndindən istəsən ev verəcəm. Və mən də bu günlərim Ballıca kəndindən ev almaq üçün bura gəlirəm və buradan Rövşən Rızayevin adından deyirlər ki, cənab prezidentin əmri var ki, kim hansı kətdəndirsə, o kətdə də yaşaya bilər. Məni də Badara kəndinə götürürlər. Badara kəndindən də mən istəmirəm. Mənim kəndim Meşəlidir. Meşəli olmayandan sonra mən Ballıcadan istəyirəm. Cənab prezident, siz ayın 15'i Daşbulaq kəndinə gələndə mən də oradaydım. Orada siz gələnə qədər görüləsiz saxtakarlıq işlərin hamısı gözümün önündədir və ayın 15'indən indiyə kimi şəhid ailəsini köçürdüblər, ev veriblər, gətirdiriblər orada, amma bu günlərim şəhid ailəsinin 5'i qalıb ortada, Ağzəkətdə qalıbdır. Qazimiz var, Ağamalı, onun evi remontsuzdur. Hələ mən o biri insanları demirəm, amma söhbət burada şəhid ailələrdən, qazilərdən gedir. Cənab prezident, siz hər zaman deyirsiniz ki, məmurların nöqsanlara baş verdiyi bir nöqsanları bizə siqnal verin. Sizə siqnal verirəm. Sizdən artıq dərəcədə xahiş edirəm, cənab prezident. Bax, Qarabağda ümumiyyətcə dəhşət yeyintilər var, dəhşət saxtakarlıqlar var. İstəyir Qaşınkomun özü. Bu saatı villalar var ki, villaların nə qədər pullara alıblar. Heç Azərbaycanın dar günündə bir dənə Azərbaycana kömək etməyən insanlar bu günlərim Qarabağda villalarda yaşayırlar. Sizdən artıq dərəcədə xahiş edirəm. Mənə Ballıca kəndindən ev almaqdan ötürü mənə köməklik eləyəsiniz. Və bu günlərim burada bir şəhid ailəsini ağladıb yola saldılar. Xahiş edirəm bu özbaşınalığa son qoyasınız. Sizdən artıq dərəcədə xahiş edirəm. Burada xanımlardan tutmuş bəylərə kimi hamısı ağadılar, ağa. İnsanlarla davranış qaydalarını bilmirlər. Mən istədiyimi almayana kimi mən bu Qaşınkomdan gedəsi deyiləm. Videomuzu bəyəndinizsə kanala abunə olmağı və videonu bəyənməyi unutmayın.